PSG-nin ulduz futbolçusu Kylian Mbappé karyerasını İngiltere'de devam etdirə bilər. Xarici kütləvi informasiya vasitələrində yayılan məlumata görə Liverpool klubu 24 yaşlı forvardın xidmətində maraqlıdır. İddia edilir ki, Merseysidlar Fransa təmsilçisinə Mbappé üçün 1 illik icarə müqaviləsi təklif etməyə hazırlaşır. Hətta Fransalı hücumçu özü də bu təklifə müsbət yanaşır. Çünki o hər zaman Jürgen Klopp'un rəhbərliyi altında oynamağı arzu edib. Xatırladaq ki, daha əvvəl Səudiyyə Ərəbistanının Əl-Hilal klubu da Kylian'ı 300 milyon avroya transfer etmək üçün PSG'ye rəsmi təklif göndərib. Lakin Fransalı Ərəbistan klubunda çıxış etmək istəmədiyini bildirərək təklifi rədd edib. Əlavə edək ki, 2017-ci ildən PSG'nin formasını geyinən Kylian 260 maçda 212 qolun müəllifidir. Klub tarixinin ən sərrast oyuncusu olan forward bu müddət ərzində Fransa çempionatında 5, ölkə kubokunda 3, Liga kuboku və Super kubokda isə 2 dəfə qalib gəlib.